Azərbaycanın nömrə 1 qadın jurnalı Aisell 8 mart Qadınlar bayramını fərqli tərzdə qeyd elədi. "Xoşbəxt qadın" layihəsi çərçivəsində populyar jurnal bütün məşhurları bir araya topladı. Görüş məkanı isə möhtəşəm və dəbdəbəli Elbara restoranı oldu. Elbara restoranı qonaqları qeyri-adi interyer, yüksək xidmət və dadlı nemətləri ilə razı saldı. Tədbirə Azersel-in uzun illər sıx əməkdaşlıq etdiyi iri şirkətlərin nümayəndələri dəvət almışdı. "Hoşbəxt Qadın" layihəsinin baş sponsorları Azersel, Drift və Pantin və Kia Motors şirkətləridir. Azersel Telecom MMC-nin IC ilə uzun illərdir sıx partnyorluq və dostluq əlaqələri var. Həmişə biz məmnunluq hiss edirik ki, sizlerle işləyirik və Demək istəyirəm ki, Azersel şirkəti 15 il ərzində Azərbaycan bazarında lider olan şirkətdir. Drev və Pontin tədbirə qatılan bütün xanımlara özəl hədiyyə paket təqdim elədi. Təbii ki, Qadınlar günündə xanımları çiçəksiz qoymaq olmaz. Bunun nəzəri alan Ağ çiçəyim gül mağazası hər bir xanımə onlar qədər gözəl və təravətli qızıl gül hədiyyə elədi. Digər baş sponsor öz inkişaf tempinə görə dünya avto istehsalçıları arasında liderlər sırasında olan Kia Motorsdur. Gecənin ən unudulmaz hissəsi isə məşhur modelyer Fəhrəyə Xəlifovun yeni yaz-yay 2011 kolleksiyasının nümayişi oldu. Moda nümayişini Lyubov Gutrova'nın rəhbərliyi etdiyi Fashion Model Schoolun gözəl modelləri təqdim elədi. Həmçinin iş qızlar xanımlar üçün Fabrika Network geyim mağazasında yeni kolleksiyasını nümayiş etdirdi. Gecə qatlan qonaqlar yeni GMT tendensiyası ilə tanış olmaqla bərabər yazın yeni saç və makyaj dərnəyini də öyrənmiş oldular. Belə ki, şəhərimizdə çox populyar olan Bütəç gözəllik texnologiyaları salonu peşəkar stilist və vizajistlərin təqdimatında əsl şou göstərdi. Ritmlik mahnı sədaları altında stilist və vizajistlər bir neçə dəqiqə ərzində modellərin üzərində ideal və orijinal saç və makyaj təqdim etdilər. Təbii ki, illər də Aylin üz qabığını bəziyən məşhur xanımlarımızı unuda bilməzdik. Seyyibimiz muqaddəs r tədbirdə iştirak edərək ən populyar mahnılarını səsləndirdilər. Məşhurlar arasında kişi sənətçilər də az değildi. Onlar da xanımları təbrik etməkdən böyük şərəf duydular.